Miras kalan gen mutasyaları döşkerçenginin 10 faizine kadar sebep olur. Məhz buna göre müntezem muayeneler hastalığın erken aşkarlanması için vacibdir. Simptomlar her hastada farklanır ve xüsusi xerçen növünden aslı olarak değişebilir. Ümumdünya Səhiyyə Təşkilatına esasen sağ kalma 90% ve daha yükseklere çatır. Bəs süt vəzi şişlərini erkən aşkarlamaq üçün hansı müayinələr vacibdir? Bioloji təbabət klinikasından bir çox vacib sualları cavablandırmaq üçün onkolog, mamolog Rəna Niftəliyeva dəvət olunub. Ətraflı, sağlam, səhətdə. Bəli, əziz tamaşaçılar, anonsdan gördüyünüz kimi, xüsusən də xanımlar üçün çox önəmli bir mövzu ilə yenə sizin qarşınızdayıq. Nə üçün xüsusən xanımlar dedim? Çünki kişilərdə də az faizlə də olsa süd vəzi xərçənginə rast gəlmək olur. Və qonağımız bioloji təbabət klinikasının onkolog, mamoloqı Rəna Niftəliyevadır. Xoş gəlibsiz, doktor. Çox sağ olun. Öncə istəyərdim, klinika haqqında tamaşaçılarımıza məlumat verək. Bioloji təbabət klinikası Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir. Memar Əcəmi metrostansiyasının yaxınlığında. Bu klinikanın Masallı, Göyçay və Sumqayıtda da filialları fəaliyyət göstərir. Telefon nömrəsi 430-89-89, eyni nömrəni 050-055 və 070-də də yığa bilərsiniz. İndi isə keçək qonağımızın təqdimatına. Rəna Niftəliyeva onkolog-mamolog. Azərbaycan Tibb Universitetini bitirdikdən sonra bu təhsil ocağının onkologiya kafedrasında onkolog ixtisası üzrə internatura keçib. Almanya, İsveçrə, Rusiya mütəxəssislərinin inteqrativ təbabət üzrə elmi praktik konferanslarında iştirak edərək sertifikatlara layiq görülüb. Almanya'da keçirilən ikinci beynəlxalq yüksək dozalı vitamin C, eləcə də amiloterapiyanın onkologiyada tətbiqi konferanslarında iştirak edib. Türkiyədə inteqrativ təbabətlə müalicə metodları kursunu bitirib. Süd vəzi və onkoloji xəstəliklərin inteqrativ təbabət üsulları ilə müalicəsində uğurlu nəticələri var. Həftənin 3-cü günləri Göyçay, 5-ci günləri isə Masallı Bioloji Təbabət Klinikasında pasientləri qəbul edir. Qalan günlər isə Bakıda. Təkrar xoş gəlibsiz, doktor. Çox və konferansları qeyd etdik ki, müxtəlif beynəlxalq konferanslara da qatılırsınız və yaxın günlərdə belə bir konferansın birində də iştirak etdiniz. Öncə istəyərdim bu tədbir haqqında tamaşaçılarımıza məlumat verərdiniz. Harada keçirildi və konferansın mövzusu nədən ibarət idi? Bir neçə gün əvvəl Türkiyədə İstanbul şəhərində süd vəzi xərçənginə yeni yanaşmalar mövzusunda bir konferans oldu. Konferansdan Azərbaycandan çox həkim iştirak edirdi, onkologlar, cərrahlar vs. Və konferansın düzdü süd vəzi malicəsində, diagnostikasında olan yenilikləri biz orada yeniliklərlə tanış olduq. Yenə də əsas durulan mövzu oldu ki, bu xəstəliyi erkən aşkarlamaq lazımdır. Və bütün müayinə vasitələri, bütün bizim işimiz bu xəstəliyi erkən aşkarlamağın üzərində qurulmalıdır ki, xəstəlik daha asan müalicə olunsun və xanımlarımız daha uzun yaşasın. Bu mövzuda biz çox danışmalıyıq. Ona görə ki, insanlarımız, əsas amil insanlardır. Çünki xanımlarımızdır. Çünki həkimə onlar özləri müraciət etməlidirlər və bu müraciətlərin nəticəsində biz müayinə edərək, hər hansı bir xəstəlik olarsa, onu müalicə edərik, xərçəngönü xəstəlikləri. Çünki süd vəzi xərçəngi birdən yaranmır. Yəni, bir gecə durdum səhər, əlimə bir düyün dəydi, bu süd vəzi xərçəngidir. Kimi bir şey yoxdur süd vəzi xərçəngi. Bir hüceyrənin genetikasının pozulub, gözə görünməyən bir hüceyrənin genetikasının pozulub, sürətlə, nisbətən sürətlə bölünüb çoxalması nəticəsində yaranır və bu şiş lap əvvəl millimetrlərdə olur, sonra getdikcə 1 santim, 2 santim, 3 santim böyüyür və ətrafa yayılır. Elə öz hüceyrəmizdir xərçəngi olan doktor? Bəli, öz hüceyrəmizdir. Məyən genetik və yaxud da ətraf mühit faktorlarının təsiri nəticəsində öz yolunu azmış, genetikası mutasiya uğramış bir hüceyrədir. Bu hüceyrə bölünüb çoxalır,
və nəinki olduğu yerdə, eləcə də digər orqanizmin digər hissələrinə, sümüklərə, ağciyərlərə, qaraciyərə və s. beynə belə yayılaraq, biz bunları metastaz adlandırırıq, yayılaraq sonradan insanın həyatının itirməsinə dək gətirib çıxardan bir xəstəlikdir və bu hüceyrə, bu bir hüceyrədən başlayır və bölünmə yolu bəzən hətta bir şişin 2 santimetrə qədər çatması 1 il, 2 il, 3 il çəkir. Və biz bu müddət ərzində bu şişi aşkarlamış olsaq, o zaman həyat xilas etmiş oluruq. Və bu baxımdan da mütləq həkim müayinəsi, vaxta süre həkim müayinəsindən həkimin təyin etdiyi ultrasəs, mamografiya, lazım gələrsə MRT və biopsiyalardan imtina etmədən keçmək lazımdır. Bəzən xanımlar biopsiyadan imtina edirlər, deyir, yox istəmirəm, birdən toxunarsız, əksinə xərçəngə çevrilər, ümumiyyətlə müdaxilə etməyin və el arasında belə fikir var ki, xərçəngə bıçaq vurmazlar. İstərdim bu fikirlərə də bir münasibət bildirəsiniz. Bəli, bu çox yanlış, doğru bildiyimiz, ağızdan ağza keçən bir yanlışlar var. Bunlardan birincisi mamografiya qorxusudur. Ağrıdan qorxurlar. Ən çox mamografiya getdikdə ağrıdan qorxurlar və biz bu ağrıların olmaması üçün birincisi ağrılı günlərdə mamografiya getməməliyik. Yəni, menstruasiyadan öncə, hətta radioloqlarımızın çoxu belə müraciət edən qadınları deyirlər ki, gedin bir həftədən, iki həftədən sonra, menstruasiyadan sonraki dönəmdə süd vəzlərinin daha az həssas, daha az ağrılı olan dönəmində gəlin. Və çox zamanda ağrı ilə müraciət edirlər deyə xanımlar, hətta menopazadan sonra belə, yəni ağrı ilə müraciət edən xanımlar olur və həmin ağrılı, əgər ultrasəs müayinəsi altında bizim təcili dəyərləndirə biləcəyimiz bir şey yoxdursa, müəyyən qədər ağrıları götürüb pasienti yönləndirmək olar və ağrı da mamografiya mənim döşümü sıxdı, ondan sonra məndə ağrılar yarandı, ondan sonra düyün yarandı kimi bir şey yoxdur. Xərçəng oldum deyənlər də var. Bəli, hətta xərçəng oldum deyənlər var, məndə heç nə yox idi, 3 il qabaq mamografiya keçdim, ondan sonra oldu, belə bir şey yoxdur. Mamografiya xərçəng yaratmayacaq qədər indiki dövrdə də rəqəmsal mamografiyalardır və onların şüa dozası çox azdır. Və onlar xərçəng yaratmazlar, əksinə mamografiya 70-ci, keçən əsrin 70-ci illərindən mamografiya süd vəzi xərçəngini tarama proqramlarına salındıqdan sonra süd vəzi xərçəngindən ölüm qadınlar arasında əhəmiyyətli dərəcədə azalmışdır. Çünki bu üsul, bu müayinə üsulu xərçəngi çox kiçik ölçüdə olduqda belə, hətta 0-cı mərhələ deyirik, kalsinat topası şəklində olduqda belə onu aşkarlaya bilir və həmin nahiyyədən biopsi götürərək biz burada bu əlamətlərin xərçəng və yaxud da qeyri bir xəstəlik olduğunu təsdiq edirik. Bunun və bu biopsi nəticələrinə uyğun olaraq müalicə planımızı qururuq. Və siz doğru qeyd etdiniz, biopsi də bir yanlış... Deyirlər, əkimi qopardacaqlar. Bəli, biopsi eləyərlər, xərçəng yayılar və yaxud da biopsi olunar, xoşxəssəli düyün xərçəngə keçər kimi belə yanlış fikirlər var. Biopsi xərçəngə, heç nəyi xərçəngə çevirməz. O çox iti bir alət vasitəsi ilə aparılır. Qalın iynə biopsiyası deyirik biz ona, turukat biopsiya. Bəzən inci iynə biopsiyası da etmək olur, amma o az informativdir. Və bu biopsiya üsullarında heç bir yayılma təhlükəsi yoxdur. Əgər xərçəng varsa, o artıq yayılacaq. Bir gün yayılacaq və bugün gəlmiş isə biz bugün diaqnoz qoyacaq və müalicəmizə başlayacaq və ən azından ömür uzunluğu qazanacaq. Və erkən mərhələlərdə olan biopsiya da çox yaxşı ki, biz vaxtında bunu aşkarlayırıq. Əgər xərçəng deyilsə, yenə də həkim də arxain olur, xəstəsi də arxain olur ki, onda qorxulu bir şey yoxdur. Bu başqa bir xəstəlikdir və o öz xəstəliyinə uyğun digər bir müalicəsini alacaq və yaxud da xərçəng yönü bir xəstəlikdirsə, həmin nahiyə əməliyyatla götürülə bilir ki, bu yenə də can qutaran bir müalicə olur. Bəli, süd vəzində itirməmiş olur. Bəzən xanımlara deyəndə ki, niyə mamografiyadan keçmirsiniz, keçmək lazımdır, deyək ki, artıq 50 yaşın var, bir dəfə keçməyibsən. Deyir, yaşayıram da belə, xəbərim yoxdur, yaşayıram, gedərəm birdən deyərlər süd vəzi xərçəngi, sən xəbərim olmadan yaşayıram, heç bir problemim yoxdur. Yəni,
elə bilirlər ki, əgər bir problem varsa, onları narahat etmirsə, problem olduğu kim orada qalır. Unudurlar ki, Rəna xanım, o problem içəridə artır və bir gün səni narahat eləyəcəkdir, deyilmi? Yəni, bir gün qapını döyəcək, mütləq bir əlamət verəcəkdir. Bəli, o doğrudur ki, şiş bir yerdə dayanmır, o getdikcə inkişaf eləyir, çox əfsus ki. Və ona görə də biz vaxtaşırı müayinələr keçməliyik. Və yenə də deyirəm, bu müayinələrin nəticəsi tək biz xərçəng yoxdur, yaxşı yol kimi gedmir. Əgər orada bir xərçəngönü dəyişiklik varsa, o zaman həmin problem həll olunur, malicə olunur, xərçəngə gətirən səbəblər var, onlar aradan qaldırılır. Genetik bir yatqınlıq aşkarlayarıqsa, bu zaman xanımları yaşına uyğun olaraq preventiv müalicələr deyirlər. Məsələn, süd vəzinin vəzi toxuması götürülür, plastika olunur ki, bu da necə ki məşhur aktrisa etdi bunu, bu da insanı gələcəkdə süd vəzi xərçəngi olmaqdan tamamilə qoruyur. Bəs ultrasəs müayinələri yetərlidirmi? Bəzən xanımlar hesab edirlər ki, bu daha rahatdır, daha qısa müddətdir və süd vəzim də əzilmir. Misal üçün, əgər bir qadının 45-46 yaşı varsa, gedir ultrasəs müayinəsinə keçir, orada ona deyilirsə ki, səndə heç bir problem yoxdur, narahat olma. Həqiqətən narahat olmasın mı? Yəni, süd vəzinin ultrasəs müayinəsində heç bir problem görünmürsə, o deməkdir mi ki, heç bir problem yoxdur? Ultrasəs müayinəsi, xüsusilə də müasir ultrasəs cihazları və əgər o doğrudan da yaxşı bir mütəxəssisin əlindədirsə, bu insan faktorudur, radioloqdur. Hamı doğrudan da eyni qədər bilmir, hamının təcrübəsi eyni qədər deyil və onun bir xərçəngi aşkarlamaq üçün böyük imkanları var. Ən azından süd vəzidə bir düyün olduğunu göstərəcək. Çünki biz yaşa uyğun seçirik müayinələri. Məsələn, 40 yaşından aşağı olan pasientlər ilkin şikayətlə gəldikdə biz ultrasəs müayinəsi edirik. Əgər orada xərçəngə bir şübhə yoxdursa, bu zaman mammografiya etməyə bilərik. Və müəyyən bir narahatçılıq varsa, o narahatçılığa uyğun ultrasəslə izləmə yazırıq. 3 aydan sonra, 6 aydan sonra, 1 ildən sonra izləmə. Ultrasəs müayinəsinin də informativliyi çoxdur. Yəni, süd vəzi xərçənginin aşkarlanmasını və böyük bir şiş varsa, 1 santimdən böyük, onu ultrasəs müayinəsi də göstərəcək. Hətta ultrasəs müayinəsinin burada üstünlüyü var mammografiyada, bəzi şeylərdə. Məsələn, ultrasəs müayinəsi ilə biz süd vəzidə olan bir düyünün kistə və yaxud fibradinom olduğunu aşkarlaya bilirik, yəni hamar bir düyün var və yaxud da şişin qanlanmasını görürük. Əgər şiş çox qanlanırsa, xaotik qanlanması varsa, bu zaman onun bədxəstəli olma ehtimalı var, şüalı konturlu olması və s. Bu kimi halları eyni zamanda qoltuq altını da dəyərləndirə bilirik. Qoltuq altı limfa düyünləri, onlar böyümüşdür, ölçüsü nə qədərdir, xarakteri nə cürdür və buna uyğun olaraq süd vəzi xərçəngini də ultrasəs müayinəsi vasitəsilə aşkarlamaq mümkündür. Və ümumiyyətlə, ya tək mammografiya olunsun, ya tək ultrasəs müayinəsi olunsun kimi bir şey yoxdur. Əgər süd vəzidə bir narahatçılıq çıxarsa, məsələn, mammografiyanın özündə belə biz bir düyün aşkarlayarıqsa, o zaman ultrasəs müayinəsi də qoşulur. Bu düyünün xarakteri yenə də təkrarçılıq çıxacaq. Qanlanması və s. haqqında daha informasiya götürür. Bəzən sual altında bir şeylər olur, biz kontrastlı MRT istifadə etməli oluruq. Xüsusən də cavan yaşlı qadınlarda bəzən mammografiya yox, MRT ilə magnet rezonans tomografiya ilə orada şuadosu daha azdır. Və onunla dəyərləndirməli oluruq. Və yenə də şübhəli zonalardan, şübhəli düyünlərdən biopsi olunur. Olunmalıdırsa, əgər göstəriş varsa, biopsi olunmalıdır və biz nə ilə qarşılaşdığımızı bilməliyik, dəqiq bilməliyik. Çox əfsus olsun ki, biopsiyanı hamı düzgün başa düşmür və tərsinə də bəzən mənə çox az halda rast gəlir ki... Tam ağrısız bir prosedurdur, doktor, biopsiya. Biopsi müəyyən qədər ağrılıdır, amma onu aparan həkim də ağrısızlaşdırma üsulları var. Yeri anesteziya və s. istifadə edərək müəyyən qədər ağrısızlaşdırma aparır. Amma heç nə ağrısız deyil. Dişimiz əgər çəkiləsidirsə, bu ağrılı da olsa, yəni bunu etməliyik. Bəli.
Sonda əgər bu bizi xərçəngin ölümündən qoruyacaqsa, onu edə bilərik. Biz bunu etməliyik. Bəli. Bəzən xanımlar getdim, mammografiyadan keçərəm, süd vəzimi əzərlər deyib süd vəzini qorumağa çalışırlar güya ki. Amma düşünmürlər ki, sabah o süd vəzini elə itirə bilərlər. Nəinki süd vəzini itirə bilərlər, öz həyatlarını hətta itirə bilərlər. Doktor, əgər bir qadının əlinə süd vəzində bir düyün gəlirsə, yəni əlinlə hiss edəcək ölçüdədirsə, bu artıq xərçəngin hansı mərhələsi sayılır? Yəni artıq öz əlinlə tapıbsa. Ümumiyyətlə, ələ dəyən düyünlərin hamısı xərçəng deyil. Ələ dəyən düyünlərin müəyyən bir qismi fibroadenom ola bilər. Süd vəzinin bəzən fibroz kistoz mastopatiya dedikdə, xüsusən cavan xanımlarda süd vəzinin öz vəzi toxması menstruasiyadan öncəki günlərdə xüsusilə sərt olaraq bir düyün kimi ələ dəyə bilər. Ələ dəyən bir düyün kistə ola bilər, bir abse ola bilər, qalaktoseli dediyimiz süddən qalmış bir düyün ola bilər və s. Amma ələ süd vəzinin xərçəngin biz xadınlara tövsiyə edirik ki, hər ay öz-özünü mayına etsinlər. Hər ay öz-özünü mayına edən xanım öz süd vəzini daha yaxşı tanıyır və əlinə keçən dəfə gəlməyən bir düyün, hətta balaca olduqda belə əlinlə onu hiss edə bilər. Bu, profilaktik bir mayinədir. Amma yəni öz-özünü mayına etmək mammografiya və uzi mayinəsini əvəz etməz. Ələ dəyən bir düyün hardasa bir 2 santimə yaxın olan bir düyündür. 1 santimetrdən böyük bir düyündür ələ dəyən bir düyün və bu artıq birinci mərhələsini, ikinci mərhələsini aşmış bir düyün səviyyəsində olur. Doğrudur, öz-özünü süd vəzi mayinəsi etmək vacibdir. Xüsusilə də, məsələn, 40-50 yaşlar arasında tutaq ki, mammografiya 2 ildən birdir. Yəni, bu ara dönəm xərçəngi deyən bir şey var. 2 mammografiyanın arasında əmələ gələ biləcək bir xərçəng. Bu dövrdə biz onu əllə aşkarlaya bilərik. Hər halda öz-özünü süd vəzi mayinəsi lazımdır. Xüsusilə də cavan yaşlı xanımlarda ki, biz orada tarama proqramı onlarda daha sıx deyil, sıx-sıx mayinəyə gəlmək ehtiyacları deyil. Amma yenə də süd vəzidə bir şikayət olarsa, bir ağrı olarsa, ələ dəyən bir düyün olarsa mütləq mammoloqa müraciət etmək lazımdır. Və süd vəzi xərçənginin əsas əlaməti ələ dəyən bir düyünün olmasıdır. Nisbətən sərt bir düyün və bu düyün ona görə ən çox xanımlar ələ bir düyün dəydikdə stresə düşürlər süd vəzi xərçəngi əsas əlaməti olduğu üçün. Süd vəzi xərçənginin digər bir əlaməti qoltuq altında da bir düyünlərin əllənməsidir. Bu nə zaman baş verir? Süd vəzi xərçəngi artıq limfa düyünlərinə metastaz verərsə, bu zaman qoltuq altında bizim süd vəzilərin qoruyucu limfa düyünləri var. Onlar ən çox qoltuq altında daha çox özlərini büruzə verirlər və qoltuq altındakı limfa düyünləri böyüyərək qoltuq altında da bir düyün kimi özünü göstərə bilər. Və ələ bir düyünün dəyməsi həm də süd vəzilərin böyüklüyündən də asılıdır. Böyük bir süd vəzi, biz dens süd vəzi deyirik, qalın süd vəzi. Yəni, belə bir süd vəzidə ələ bir düyün əmələ dəyməsi ehtimalı çox azdır. Hətta biz onu belə palpasiyalında əlimizə dəyməyə bilir. Ona görə həkim belə mayinəni sonlandırır ultrasəs mayinəsi ilə, ehtiyac varsa mammografiya və s. ilə. Süd vəzi xərçənginin digər əlamətlərindən biri gilədən qanlı axıntı gəlməsidir. Və yaxud bəzən şəffaf axıntı kimi də, uzun müddətli şəffaf su kimi axıntılar da olduqda bu süd vəzi xərçənginin əlaməti ola bilir və belə olduqda həkimə müraciət etmək lazımdır və sonraki etap mayinələri artıq həkim həyata keçirdəcək. Digər bir əlamət süd vəzidə iki süd vəzinin eyni bərabərdə olmaması, birinin böyüməsi, asimetrik olması. Süd vəzinin... Yəni, öncədən olmayıbdı, amma deyək, son aylarda, son vaxtlarda... Anadan gəlmə asimetriyalar ola bilir. Bəzən uşaq əmizdirdikdən sonra bir süd vəzindən daha çox süd verərək bu zamanda asimetriyalar yarana bilir və s. Təbii ki, biz bunları nəzərə almırıq və sonradan yaranmış asimetriya, süd vəzi dərisinin içəriyə çəkilməsi, süd vəzi dərisinin portağal qabığı şəklini alması deyirik, bu dəriyə süd vəzi xərçənginin yayılması nəticəsində olur. Süd vəzi dərisi sanki qırışmış, portağal qabığı necə deşikli olur, elə bir şəkil alır. Bundan başqa gilənin içəriyə dartılması,
gilədən, gilənin üzərində, xüsusi gilənin bir xərçəngi var, biz buna pejit xəstəliyi deyirik. Bu zaman süd vəzi giləsində qabıqlanmalar olur, pulcuq kimi, qabıqlanma kimi, eroziya oxşayan bir dəyişikliklər baş verir və bunu artıq həkim dəyərləndirməlidir. Bu eroziyadır, yoxsa süd vəzi xərçəngidir. Təbii ki, yəni bu cür digər əlamətlər var ki, amma əfsus ki, bu əlamətlər gecikmiş əlamətlərdir. Amma nə qədər gecikmiş də olsa, yenə də müalicəyə başlamaq heç vaxt gec deyil. Çünki süd vəzi xərçənginin elə formaları var ki, hormon asılı şişlər dediyimiz formaları var ki, onlar hətta 4-cü mərhələdə belə xəstəni uzun müddət yaşatmaq mümkün olur. Qeyd etdiniz ki, əlamətlərindən biri süd vəzi gilləsindən axıntının gəlməyidir. Amma hər axıntı da süd vəzi xərçəngi deyil, deyilmi, Rəna xanım? Bəlkə də biz izləyən tamaşaçılardan kimdəsə belə bir əlamət var. Yəni, qorxmasın, bu əlamət heç də xərçəngdən qaynaqlanmaya bilər. Bəli, biz əlamətləri dedikdə, hətta düyün belə, mən qeyd etdim ki, həmişə süd vəzi xərçənginin əlaməti deyil. Amma bir düyün varsa, təbii ki, panikaya düşmədən həkimə müraciət etmək lazımdır. İlk ağlımıza gələn xərçəng də olsa, bunu özümüzdən uzaqlaşdırmalıyıq, amma müayinəyə getməliyik. Və süd vəzi giləsindən də axıntılar olur, zamanla axıntılar olur. Məsələn, süd verməni, əmizdirməni kəsdikdən sonra bir il müddətində müəyyən qədər sütlü axıntı gələ bilir. Eləcə də menstruasiyadan öncə südə bənzər rəngli axıntılar olur. Bəzən iltihabi proseslər də gilədən axıntılar verə bilir, rəngli axıntılar verə bilir. Sadəcə daha çox tam şəffaf axıntılar və uzun müddətli şəffaf axıntılar. Və qan gələrsə, bu süd vəzi xərçənginin də əlaməti ola bilir deyə biz daha diqqətli olmalıyıq. Bəs tamam sağalan pasiyentləriniz olurmu? İstərdim ki, uğurlu xəstə hekayələri haqqında da danışasınız. Həmin xəstələrə bir stimul olsun, bir həvəs olsun, bilsinlər ki, xərçəngin aşkar olması son deyil, bunun müalicəsi var, bu müalicədən sağalan xanımlar da var. Tam sağalma birinci mərhələdə 90%-dən üzərindədir. Dünyada, eləcə də Azərbaycanda da belədir. Yəni, düzdür, bəzən pasiyentlər fikirləşir ki, digər ölkədə daha yaxşı müalicə olunur. Yox, yəni Azərbaycan həkimləri də, Azərbaycan onkoloqları da hamı dünya standartlarına uyğun protokollar var və hər mərhələdə hansı dərmanlar seçiləcək, hansı müayinə üsulu seçiləcək. Yəni, xərçəng müalicəsi bir adamın qərar verdiyi bir müalicə deyil. Toplam bir bəzən hətta lazım olur ki, konsilium yığılır bir xəstə üçün ki, bu xəstənin hansı müalicə ilə başlamağımız daha yaxşıdır və buna görə də sağalan xəstələrimiz çox olur. Eləcə də bizim klinikamızda aşkarlanaraq, müalicə olunaraq onkoloji mərkəzə göndərdiyimiz xəstələr var birinci mərhələdə. Onlar sonraki müayinələrini bəziləri biz də davam etdirirlər və bunların içərisində uzun yaşayan xəstələrimiz çoxdur. Yenə də biz həkimləri, zəmanəni, bəxti, kimləri isə günahlandırmaq əvəzinə özümüzü günahlandırmalıyıq hər şeydə. Günahlandırmaq deməyim, yəni öz üzərimizə hər şeyi götürməliyik ki, biz vaxtaşırı müayinəmizi keçməliyik. Allah qorusun, xərçəng 8 qadından, dünyada hər 8-10 qadından birində ola biləcək qədər bir xərçəngdir. Bir vaxt cavan qadınlar, mən getdikcə tarama proqramlarını da yaşla qabağa çəkəcəklər, bu dəqiq belə olacaq. Çünki xərçəng biz niyə taramanı 40 yaşından sonra qoyuruq? Çünki xərçəng belə bir xəstəlikdir ki, o 40 yaşından sonra yaş artdıqca daha çox görülür. Amma buna baxmayaraq, məsələn, genetik bir təsdiq olunmuş xərçəng daşıyıcısı geni olan xanımlar daha cavan yaşda, 25 yaşdan biz hətta lazım gəlişdə mamografiya ilə tarama proqramlarını mamografiyanı da əlavə edirik və s. Eləcə də yəni bundan çox faktorlar asılıdır. Buna görə də cavan, qoca, yaşlı fərq etməməlidir. Hər kəs öz yaşına uyğun həkim müayinəsindən keçməlidir. Belə bir deyim də var insanlar arasında. Deyirlər ki, döşümdə bir düyüm var idi, doktor, nə bilim deyir, bu ağrı verirdi. Mən ona görə dedim, hamı mənə dedi ki,
Ağrılı düğünler xərçəng deyil, qorxma. Belə deyilər, bəli. Bəli, düzdür. Xərçəng çox zaman xərçəng düğünləri ağrısız olur. Ələ gələndə artıq böyük bir düğün var və doğrudan da ağrısı olsaydı, bəlkə fərqinə, daha kiçik olduqda fərqinə varardı. Və ağrısı olmağı da bu bir Allahın bir lütfüdür ki, o sənə bir işarədir. Və ağrılı düğünlərə də rast gəlirik. Yəni, lokal bir ağrı var bir nöqtədə, müayinə edirik. Burada bir düğün var, düğün xərçəng əlamətləri daşıyır, biopsiya nəticəsi doğrudan da təsdiq edir düşündüklərimizi. Və buna görə də döşdə bir düğün var, bu ağrılıdır, ağrısızdır, fərq etməz. Biz mütləq həkim müayinəsindən keçməliyik. Və inteqrativ tibbin istərdim ki, müəyyən qədər tətbiqindən danışım, müalicə nəticələrinin daha yaxşı olmasına görə. Çünki biz xəstələrin, bu xərçəng xəstənin əmələ gəlməsində genetik faktorları günahlandırırıq. Bu bir müəyyən faizdir. Düzdür, biz hələ 15%-ə qədər düşünürük ki, 15% genetikdir, amma genetik müayinələr artdıqca qadınların daha çoxu genetik müayinə keçdikcə mən düşünürəm ki, bu faiz qalxacaq müəyyən qədər. Amma genetikadan sonra ikinci faktor xarici mühit amillərinin təsiridir. Sonra bizim öz orqanizmimizdə olan müəyyən proseslərdir. Ki, məsələn, menstruasiyanın gec kəsməsi tutaq ki, süd vəzidə xərçəng yönü xəstəliklərin yaranması, digər endokrin pozunluqlar, qidalanma pozunluqları, alkoqoldan, siqaretdən istifadə etmək və s. kimi faktorlarda xərçəngi yaranmasına gətirib çıxardır. Məsələn, inteqrativ tip hansı fərqli yanaşması? Fərqli yanaşması odur ki, bugün biz müayinə etdik, xərçəng yoxdursa, heç nə yoxdur və gedin növbəti taramaya gəlin. Kimi bir şey yoxdur. Çünki müəyyən qədər süd vəzidə dəyişikliklər var. Və bu xoşxasiyyəli dəyişikliklər də statistikaya baxanda xərçəng riskini müəyyən qədər artırır. Məsələn, fibroz kistoz dəyişikliklər xərçəng riskini cüzi də olsa qaldırır. Süd vəzidə olan digər xəstəliklər var, radial skar, hiperplaziya və s. kimi digər bir dəyişikliklər var ki, bunlar da xərçəng riskini qaldıra bilirlər. Eləcə də ağrılara səbəb olan digər endokrin problemlər. Yəni, xəstəyə biz doğru düzgün yanaşsaq ki, bu ağrıları, fibroz kistozu prosesləri əmələ gətirən faktorlar var və biz sadəcə get gəlin dəfəki taramaya gəlmə, amma get endokrinoloq səni müalicə etsin, get bir terapevt xronik xəstəlikləri müalicə etsin, qadın ginekoloji orqanların problemi var, onu bir ginekoloq müalicə etsin və yaxud da bunu bacarırsa, onkoloq özü müəyyən bir ferment mübadiləsini yaxşılaşdırsın, xəstənin qidalanmasını dəyişdirsin, qidalanmasına lazım olan müəyyən bir ortomoleküler əlavələr etsin, bədəndə müəyyən qədər toksik bir şəraitdə olan bir insandır, düzgün qidalanmayıb, zərərli vərdişləri var, detoks proqramları əlavə etsin. Yəni, biz bunları əlavə edərək xərçəngə səbəb olan 15% biz genetik faktorları dedik, amma yerdə qalan 80-85% artıq digər faktorlardır. Və bu digər faktorların biz qarşısını yenə də həkim almalıdır. Düzdür, biz ondan çox danışırıq zərərdə, amma insan baxmayaraq bunları edir və artıq müalicə proqramları ilə biz bu olan dəyişikliklərin qarşısını almalıyıq ki, orqanizmdə xərçəng yaranmasın. Məsələn, bu cür yanaşma inteqrativ tibdədir. Tək süd vəzi xərçənginin yox, digər orqanların xərçəngində də. Məsələn, mədə-bağırsaq sistemi xəstəlikləri, mədənin xronik xəstəlikləri, bunlar hamısı həmin orqanların xərçəng yönü xəstəlikləridir eyni zamanda və yaxud xərçəng yönü xəstəliklərə keçərək xərçəng yarada bilirlər. Buna görə də inteqrativ tibbin yanaşması burada tam doğrudur. Yəni, bir onkoloq olaraq xərçəng yaranmadan onun qarşısını almaq daha gözəldir. Çünki biz düzdür süd vəzi xərçəngi, xərçəng xəstəlikləri içərisində daha uğurlu müalicə olunan bir xərçəngdir. Amma xərçəng olmağı heç də bir yaxşı bir şey deyil və hər hansı bir xronik xəstəlik varsa, bunun vaxtında qarşısını almaq lazımdır. Bəs doktor, deyək ki, əgər bir qadın artıq süd vəzi xərçəngindən əziyyət çəkir və akademik tibbə aid müəyyən müalicələr alır, paralel olaraq yenə inteqrativ tibdəki metodlardan istifadə edə bilərmi?
Yəni, həm o dərmanları alsın, həm də ki, inteqrativ tibin dərmanlarını qəbul etsin. Bu mümkündür. İnteqrativ tib dedikdə bəzən müəyyən bir otlar, dəmlənmələr nəzərdə bəli, tutulur. Bu belə deyil, xalq təbabəti də deyil. Burada hər xəstəliyin müalicəsi olduğu kimi süd vəzi xərçənginin, eləcə də digər xərçəng onkoloji xəstəliklərin müalicəsi üçün xüsusi preparatlar var və bu preparatlar Almaniyadan əldə olunur, Almaniyadan gətirilir ölkəyə və qeydiyyatdan da keçmişdir, Səhiyyə Nazirliyinin qeydiyyatından keçmişdir. Belə dərmanlardan biri Omila preparatından, o ağ amiladan, öksə otundan alınan preparatdır və biz bunu xərçəng xəstəliyinin müalicəsində yanaşı olaraq istifadə edirik. Və yanaşı təsir nə verir bizə? Bilirik ki, xərçəng xəstəliyi, şüa müalicəsi, kimyoterapiya kimi ağır müalicələrdir. Nə etmək olar ki, bu müalicə ağırdırsa, amma xərçəngdən qurtulmaq üçün dözməliyik. Amma xəstəliyin, müalicənin yan təsirlərinin az olması daha gözəl və bu baxımdan da inteqrativ tibbə müraciət etmək olar. Öksotu preparatları ilə, kimyoterapiya ilə paralel əgər müalicə aparsaq, bu zaman kimyoterapiyanın, eləcə də radioterapiyanın, şüa müalicəsinin yan təsirlərinin azaldığını görürük. Eyni zamanda əsas təsirlərini də artırır. İmmun sistemini qaldıraraq, şiş üzərində daha effektiv təsir göstərməsinə təsir edir, xəstələrin ağrısını götürür və belə xəstələr də təbii ki, daha uzun yaşayacaq, müalicəsi daha effektli olacaq. Eləcə də müalicə kursu bitdikdən sonra kimyoterapiya immun sistemini zəiflədir, orqanlara zədə vurur və bunların da xəstəni reabilitasiya etməyimiz vacibdir və bu zaman da yenə də inteqrativ tip vasitəsilə biz xəstələri, orqanları reabilitasiya etsək, immun sistemini reabilitasiya etsək, təbii ki, xəstəliyin təkrarlanma riski az olacaq, eləcə də xəstələrimiz daha gümrah olacaq. Çünki müalicədən sonra uzun müddət xəstələrdə halsızlıq, zəiflik kimi şikayətlər olur. Onlar sanki qorxu altında olurlar bütün günü ki, hər dəfə müayinə keçdikcə görürsən təkrarlanma mı olacaqmı və s. Yəni, bu təkrarlanma riskini aradan qaldırmaq mümkündür və bu inteqrativ tibb vasitəsilədir. Hansı hallarda təkrarlana bilər? Bəzən deyirlər ki, misal üçün, filan kəsin süd vəzi amputasiyonunda bir süd vəzi cəmi bir neçə il sonra ikincisini də amputasiya etməli oldular. Nəyə görə bu qədər sürətlə bu təkrarlanır? Cəmi bəzən 2-3 il arasında fərq olur, doktor? Təkrarlanma həm əməliyyat yerində təkrarlana bilər, buna retidivlər deyirik. Eləcə də süd vəzi xərçəngindən danışırıqsa, ikinci süd vəzidə də yarana bilər və yaxud da metastaz görə bilərik. Bəzən bir süd vəzidə başqa növ süd vəzi xərçəngi olur. Tutaq ki, hormon asılı bir neçə ildən sonra ikinci süd vəzidə yaranır və bu tamam başqa xarakterli bir süd vəzi xərçəngidir. Yəni, buna görə bir də digər orqanlara metastaz kimi görə bilir. Məsələn, hormon asılı şişlər daha çox sümük metastazları verirlər. Ağciyər, qaraciyər, beyin metastazları görə bilirik. Yəni, bunlar hamısı xəstəliyin təkrarlanmasını deyil. Göstərir. Təkrarlanma riski xəstəliyin mərhələsindən çox asılıdır. Ona görə biz həmişə deyirik ki, birinci mərhələ. Birinci mərhələ olan şişin kənara sıçrama ehtimalı çox azdır. Və bu baxımdan da yenə də müayinələrin, profilaktik müayinələrin önəmi. Xəstəlik yaranmamış, yaranmışsa çox küçük ölçüdə olanda biz onu aşkarlayaraq müalicə ediriksə, onun təkrarlanma riski çox az olacaq. Bu belədir, ona görə müxtəlif olur. Kimsə gedir birinci mərhələdə, ikinci mərhələdə aşkarlanır, müalicə olur və uzun daha uzun yaşayır. Digər bir insan gec mərhələdə gedir, öncə kimyoterapiyasını alır, şişi balacaladılar, sonra əməliyyat, şüa müalicəsi və s. Və nə qədər mərhələ böyükdürsə, qismən təkrarlanma riski o qədər yüksəkdir. Bir də şişin, biz xəstələr bilir, biz histologiyada süd vəzi xərçənginin hətta genetik quruluşuna belə baxırıq, onun üzərində olan, şişin üzərində olan reseptorlar, şişin mitoz sürəti, yəni bölünüb çoxalma sürəti və s. bu cür dəyərləndiririk. Məsələn, hormon asılı şişlər, biz onları hormon preparatların, antistrogen preparatların köməyi ilə uzun müddət yaşama kömək edirik. Digər hormon asılı olmayan şişlərdə, xüsusən böyük mərhələli şişlərdə təkrarlanma riski daha yaxın müddətdə olur.
Bu yenə də şişin morfologiyasından və mərhələsindən asılıdır. Yəni pasiyentdən pasiyentə dəyişir. Pasiyentdən pasiyentə ona görə fərqdir. Və bəzən hətta belə də olur. Erkən mərhələdə süd vəzi xərçəngi aşkarlamışsın, amma kiməsə baxırlar ki, o bir il yaşadı, həvəsdən düşürlər, xəstə yaxınları həvəsdən düşür. Deyirlər ki, bu qədər canı malicələrdə incidi, bu qədər tutaq ki, maliyyə xərclədi, amma sonda bir il yaşadı, ona görə biz də malicə olunmaq istəmirik. Amma bu mərhələ fərqi var, ya bu mərhələdə aşkarlansa, ən azı 15-20 il, əgər 60 yaşında bir insan 15-20 il ömür yaşaya bilirsə, bu artıq 75-80 yaşlarına gedir və bu yaşa qədər zaten İnsan yaşayır bugün. Bəli. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Bioloji Təbabət Klinikasının onkoloq-mamoloqu Rəna Niftəliyeva idi. Onu da qeyd edim ki, həkim həftənin 3-cü günləri Göyçay, 5-ci günləri isə Masallı Təbabət Klinikasında pasientləri qəbul edir. Yəni, həftənin 3-cü günü Göyçay, 5-ci günü Masallı Bioloji Təbabət Klinikasına yaxınlaşa bilərsiniz. Qalan günlər isə Bakıda xəstə qəbulu həyata keçirir. Qısa bir aramız var, qısa bir aradan sonra efirimiz xəbərlərlə davam edəcək.